Oh,
Balqabaq söhbətində verməliyəm mən cavabı. Ədəbə şanlı deyər don qonaq az müddətdə. Ədəbə şanlı deyər don qonaq az müddətdə. Ay bura, hörmət elə sən masazır şairinə. Azını məclisi meydanda qatırsan şirinə. Azını məclisi meydanda qatırsan şirinə. Bunların dördünü bir yerdə qatın bir-birinə. Bunların dördünü bir yerdə qatın bir-birinə. Avtomatma hazırlanıb darar az müddətdə. Şimdi tekrar eğlenme.